Salyanda yol qəzası baş verib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, hadisə Salyan-Şirvan magistral yolunun Salyan rayonunun Qarabağlı kəndindən keçən hissəsində qeydə alınıb. Toy şənliyindən qayıdan Şirvan sakini Kənan Cəbiyev sərxoş vəziyyətdə dostunun Mercedes markalı avtomobilini idarə edib. Kənan Cəbiyev avtomobili yüksək təzyiqli qaz kəmərinə çırpıb. Nəticədə o, hadisə yerində ölüb. Kəndin qaz təchizatı dayandırılıb. Faktla bağlı araşdırma aparılır. Kanal 10 TV, Salyan.